Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukrayna Azərbaycanı beynəlxalq məhkəməyə verir. Yeni xəbərə daxil olan məlumata görə, Ukraynanın Azərbaycanı məhkəməyə vermə səbəbi Sovrani siqaretlərinin istehsal patentinin ödənilməməsidir. Qeyd olunub ki, konkret olaraq, Ukraynanın Japan Tobacco International şirkəti Azərbaycanın Tabatera Research şirkətini məhkəməyə verir. Xatırladaq ki, Japan Tobacco International şirkətinə məxsus Sovrani brendini Tabatera şirkəti ötən ilin 27 aprelindən istehsal etməyə başlayıb. Şirkət məhkəməyə verildikdən sonra Sovrani brendinin istehsalı dayandırılır. Hazırda satış məntəqələrində Sovrani brendinin satışı minimum səviyyə idi. Atıcılar bildirir ki, artıq Sovrani brendi gətirilmir, satışda olanlar isə öz depolarında qalanlardır.